Lənkəranda Azərbaycan Gənclər Fondunun dəstəyi ilə çəkilən Ölüm Səsi adlı qısa metrajlı filmin təqdimatı olub. Layihənin əsas məqsədi gənclər arasında arzu olunmaz halların qarşısını almaq, gəncləri buna təhrik edən amilləri aşkara çıxarmaqdır. Film Lənkəran Dövlət Dram Teatrının rejissoru Tərlan Abdullayevin layihəsi əsasında ərsəyə gəlib. Statistikada daha çox göstəricilər göstərir ki, intihar halları da, gənclər arasında daha çox geniş yayılıb və buna görə biz də düşündük ki, belə bir layihə irəli sürək və bir film layihəsi olsun. Ekran əsəri depressiyada olan gənc qadının hər şeydən ümidini üzüb son çıxış yolu kimi intiharı seçməsindən bəhs edir. Amma o, bütün bu hadisələrin fonunda intiharın bir addımlığından qayıdır. Filmə baxdım, film çox maraqlıdır. Sırf yəni, intihara meyillilik cəhdlərinlə bağlıydı, düşünürəm. Yəni, hər kəsə bir düşüncə formalaşdı. Elə bilirəm ki, yəni, bu onun buradan bir mesaj gəlir ki, gənclərə. Yəni, hər bir səhvin bir bağışlanma nöqtəsi var da. Yəni, sırf intihara qaçmaq bir çıxış yolu deyil. Məncə, bunu artırsalar, bu sujetləri çoxalsalar və ərgən yaşda baş verən hadisələr haqqında filmlər çəksələr, anlayarlar ki, insanlar özlüyündə belə olmayan səbəblər ola bilir və hər bir halda insanı bağışlamaq lazımdır və hər bir halda yaşamaq üçün bir motivasiya tapmaq lazımdır. Yəni, hər şeyin bir dolu tərəfindən baxmaq olar. Rejissor Tərlan Abdullayev bundan əvvəl də bir neçə belə layihə gerçəkləşdirib və artıq teatrın gənc əməkdaşları bu sahədə püxtələşiblər. Oyunu da gözəl idi, hərəkətləri də nəsə çatdırırdı bizə. Danışıq tərzi ümumiyyətlə yaxşı idi, yəni danışığında, səslərində, ağlamağında, gülməndə insanın daxilini elə bil oynadırdı, tərpədirdi. Həm insan qalırdı, xoşuna gəlirdi, adam kövrəlirdi hətta onun səsdən. Filmin Masallı və Astara rayonlarında da təqdimatı keçirilib. Vurğun Məmmədov, Tural Babazadə, Nişabə Əliyeva, Lider TV Lənkəran.